Hamınızı salamlayıram. Bugün bezi pişirəcəyik. Bunun için bize yumurta, ağı, pesox ve limon suyu lazımdır. Pesoğun qədəri yumurtanın çəkisindən 2 dəfə artıq olmalıdır. Deyirlər ki, 3 yumurta ağına 180-200 gram pesox gedir. Görək, elədirmi? Demek mən yoxladım. Həqiqətən də elədir. 3 yumurtanın ağı mən də 110 gram elədim. Mən də pesoğu 220 gram götürdüm. Yumurtanı çırpacağımız qab yağsız, susuz, qupquru olmalıdır. Həm də mikserin uclukları da. Demek yumurtanı çalırıq. Biraz ağardıqda limon suyunu və pesoğu hissə-hissə əlavə edirik. Burada mən videonu tezləşdirmişəm, amma pesoğu çox gec-gec əlavə etmək lazımdır ki, mikser onu əritməyə çatdırsın da. Hardasa bir xörək qaşığı pesox tökürük və 20-30 saniyə çalırıq. Belə eləyirik ta ki pesox qutarana kimi. Pesox qutardıqdan sonra hardasa 5-7 dəqiqə çalırıq. Tam pesox əriyənə kimi onu da iki barmağın arasında yoxlamalısınız. Baxın, belə alındı. Baxın, bu qatılıqda olmalıdır. İndi mən bunu 3 yerə böləcəm və hərəsini ayrı-ayrı rəhləyəcəm. Yəni, uşaqlara maraqlı olsun deyən çöpün üstündə eləyəcəm. Uşaqlar xoşdur çöpdə olan hər bir şeyi. Bu arada size öz kraskamı göstereyim. Bakın, benim kraskam belədir. 3 renge rəhləyirəm. Onu da deyim ki, yumurtalara su əsasında olan kraskaları qatmaq olmaz. Benim kraskam gel idi. Demek hazırdır. Bakın, belə ucluq götürürəm ulduz formasında. Və hər bir rəhdən qaşıq qaşıq qoyuruq formanın içinə. Torbanı dərin qabın içinə qoyuram ki, rahat olsun işləmək. Və hər bir rəhdən bir qaşıq əlavə edirəm növbə ilə. Bunu belə edirik ki, sonra bezələrimiz xamelyon kimi olsun. Yəni, bir rəhdən başqa rəngə çalsın. Çox daha gözəl görünür onda. Bezeni tamamıyla torbaya doldurduqdan sonra listin üzerine kalka kağızı koyuruq ve ora istediğimiz formada düzə bilərik. Mən gül formasında eləyəcəm. Baxın, hamısını tökdük, doldurduq ve qıraqdan görünüşünü size göstereyim, nə tər görünür. Baxın, belə oldu. Çox gözəldir. Demek bunu torbadan çıxardanda bir rəngdən başqa rəngə çalacaqdır. Çox gözəl görünəcək. Demek gül formasını düzmək üçün öncəliklə dik tutmalıyıq torbanı. Biraz düz qoyuruq, sonra dairəvi şəkildə belə kuruq eləyirik. Baxın, necə də rənglər qarışır və çox gözəl görünür. Birinci sıra gülləri düzdükdən sonra demək çöplər işlədirik. Çöpləri sizə göstərim. Baxın, belə çöplərdir. Mən bunu indi 3 hissəyə böləcəm və keçirdəcəm güllərə. Ki çox uzun olmasın, çox uzuna ehtiyac yoxdur. Baxın, beləncinə keçirdirik bezin içinə. Tüm çöpləri düzdükdən sonra ikinci sıra bezimizi qoyuruq. Beləliklə bütün bezələri düzürük və boşluqlara ulduzlar qoyacağım. Baxın, necə də gözəl oldular. Xamelyon kimi oldu, göy qurşağı kimi oldu. İndi mən bunu 80 dərəcədə saat yarım qurudacağam duxovkada.
Deyim ki, düzgün bişmiş bezenin içi qupquru olmalıdır. Bezelerimiz artık hazırdır. Buyurun. Düz dümende biraz çatladı bezleri. Baxın, göstereyim. İçi qupqurudur. Aslında içi yaş kimi olmalı değil, əsl bezenin. Beləcə, rəngarəng bezələrimiz artıq hazırdır. Sizə alt hissəsində göstərim. Baxın, belə olur. Çox gözəl, çox dadlıdır. Buyurun, siz də bişirin. Bizimlə qalın hələlik.